Gəlin 4-ü 3-də 2-yə bölək. Lakin əvvəlcə videonu dayandırın və özünüz həll etməyə çalışın. Bunu həll etməyin üsullarından biri isə bunun 4 × 3/2-nin tərsinə bərabər olduğunu bilməkdir. Beləliklə bu 4 × 3/2 olacaq. Bəs bu nəyə bərabərdir? Yenə videonu dayandırıb düşünə bilərsiniz. Gəlin indi birlikdə baxaq. Burada 4-ü kəsir şəklində 4/1 kimi yaza bilərik. 4/1 × 3/2. Biz kəsirlərin vurulmasını artıq bilirik. Hasili tapmaq üçün əvvəlcə sürətləri vururuq. 4/3 12-yə bərabərdir. İndi isə məxrəcləri vuraq. 1/2 2-yə bərabərdir. 2/12 isə bizə 6 verəcək. Bu elə 12/2 deməkdir. Burada əsas məqam 4-ü 3/2-yə bölməklə 4-ü 3/2-nin tərsinə vurmağın bərabər olmasıdır. Bunun üçün gəlin 4 ədəd tam çəkək. Qırmızı rənglə çəkəcəyəm. Bu 1 tamdır. 2 tam. 3 tam. 4 tam. Beləliklə burada 4 tam var. İndi isə gəlin hər birini 3/2 qruplara bölək. Əvvəlcə hər birini 1/3 hissəyə bölək. Hər bir tamı 1/3 qrupa böldük. Hər bir qrup üçün fərqli rəngdən istifadə edəcəyim. Burada bir qrup 1/3-dir. Burada da başqa bir 1/3 qrupdur. Buradakı mavi hissədə 1/3 qrupdur. Bu da 1/3 qrupdur. Bu hissədə 1/3 qrupdur. Başqa bir rənglə qeyd edim. Budur. Bu göy hissədə başqa bir 1/3 qrupdur. Bu iki göy hissə birlikdə 1/2-dir. Son olaraq bu hissədə 1/3 qrupdur. Bizim 1/3 qrup olan neçə hissəmiz var? 1, sonra bu ikisi, sonra 3, 4, bu ikisi birlikdə 1/3-dir. Yəni 5. Son olaraq da 6. Deməli 6 hissəmiz var. Beləliklə bizim 4 tamımız var və biz bunu 6 hissəyə bölə bilərik. Hər bir hissə isə 1/3 olacaq. Başqa sözlə desək, 4-ü 1/3 hissəyə böldükdə 6 alırıq.